Yeni tədris ilində Bakı Şəhər üzrə Təhsil İdarəsinin tabiliyində fəaliyyət göstərən ümumi təhsil müəssisələrində ümumilikdə 414844 şagird təhsil alacaq. Birinci sinifə gedəcək şagirdlərin sayı isə 47 mindən çoxdur. Artıq orta məktəblərimizdə şagirdləri qəbul etməyə demək olar ki, hazırdır. Bəzi məktəblərdə isə şagird sıxlığını aradan qaldırmaq məqsədi ilə yenidən qurma işləri aparılır. Əməkdaşımız Samirə İbrahim qızı görülən təmir tikinti işləri ilə maraqlanıb, süjet izləyək. Təxminən 3 həftə əvvələ qədər Binəqədi rayonu ərazisindəki bax bu yerdə 205 saylı məktəb yerləşirdi. Hal-hazırda isə məktəb binası sökülüb və ərazinin genişləndirilməsi işləri aparılır. 1930-cu ildə tikilən ümumi təhsil müəssisəsi 350 yerlik olub. Yeni tikilən məktəb binası isə 960 şagird üçün nəzərdə tutulub. Müəllimlər otağı, kimya laboratoriyası, fizika, biologiya, informatika laboratoriyaları olacaq, hərbi hazırlıq otağı olacaq, aksalı, idman salı, hansı ki köhnə məktəbimizdə bunlar yox idi. Hal-hazırda 179 nömrəli məktəbin 2 korpusu var, bir korpusunun bir hissəsinə bizim uşaqlar yerləşdirilibdir. Ümumiyyətlə, yaranan şagird sıxlığını aradan qaldırmaq məqsədi ilə 3 məktəb binası sökülərək yenidən tikilir. Bir təhsil müəssisəsində əlavə korpus inşa olunur, 6 ümum təhsil müəssisəsi isə əsaslı şəkildə təmir edilir. Təhsil Naziri tərəfindən hazırda 58 məktəb çarə təmir olunur və bu işlərdə yekunlaşır. Yeni tədris il başlayana qədər tam şagirdlərin istifadəsinə veriləcəkdir. Və bundan əlavə Samucu rayonunda şagird sıxlığını aradan qaldırması məqsədi ilə Kürdaxana qəsəbəsində Heydərov fondu tərəfindən bir yeni məktəbin tikintisi 960 şagird yerli bir məktəb binasının tikintisi nəzərdə tutulmuşdur. Artıq bununla bağlı torpaq sahələrdə təklif edilmişdir. Xatırladaq ki, Bakı Şəhər üzrə Təhsil İdarəsinin tabeliyində 318 məktəb fəaliyyət göstərir. Samirə İbrahim qızı İlqar Abdullayev, İTV Xəbər.